Xatınız xeyr olsun. Deməli bu günlərin bugünkü buraxılışın video həllərinə baxasıyıq. Vaxt itirmədən keçək. Deməli birinci dərsdə de, tərəfi 6 sm olan e, kvadratın sahəsini tapın. Necə bərabərdir? A kvadratı bərabərdir 36. Və salam D variantı. Fx bərabərdir olarsa birinci f'(x) birinci f'(x)-i tapaq. f'(x) nəyə bərabərdir? Dedik ki 1/ sabit qalır. ln-in törəməsi 1/2x-dir burda x-in törəməsi də 2-dir. Yəni bundan bu gedir bərabərdir, e, deməli 6x1 və f iş tire 12-də 1-i istir. f iş tire deməli 12-də 1 bərabərdir e, x-in yerinə 12-də 1 qoyanda 1/6 vur 12-də 1. Bundan bu bura gedir, burada qalır 2 bərabərdir 1/ 12-də 1 1 bölü 2 de 1. O da beraberdir 2'ye. Y variantı. Çeşdi. Kosinus 6x e, beraber 2 tanjiz pi bölü 8 bölü 1 minus tanjiz kvadrat pi bölü 8. Burada kosinus 6x e, kosinus 6x trigonometrik düsturdu. İkinci tərəf. E, tanjiz alfanı düsturdu. Daire bölü 2 yarıya bölmez. Burada de, e, tanjiz pi bölü 4 olur onda. Tanjiz e, pi böl 4 olur. Pi böl 4 olur. O düstur burada yazım demeli. Tangens alfa beraberdir. E, 2 tangens alfa bölünsün. 2 böyle 1 minus tangens kvadratı alfa bölünsün. 2 alfa bölünsün. 2 Yəni biz bu düsturu əsasən həll edəmişik. E, onda kosinus 6 x 6x beraberdir 1 e. 6x beraberdir demeli 2 2PK pi k'ya 2 pi k'dan 1 alır. x de beraberdir pk bölünsün 3 pk k. Her tarafını 3'e bölürük de. Pi bölünsün Burada k da e, z'dir da. K da z'dir. K da daxildir z'e. Demek hansı oldu? 3'de A variant yani. pi k bölü 3 k daxildir z'dir. 4-cü sinus 62 sinus 32 sinus 28 sinus 88 gəlin bunu belə yazaq. Sinus 62 vurulsun sinus 32 sinus 32 üstə gəl sinus 28 nədir? Kosinus 62. Kosinus 62, düzdürmü? Ee, sinus 58 nədir? Kosinus 32. Kosinus 32. Bu da beraberdir neye? Sinüs alfa sinüs beta kosinüs alfa kosinus beta. Bu kosinus alfa minus beta'nın düsturudur. Kosinüs alfa yerine 32 durup beta'nın yerine 62 yerine 32. 62 minus 32 beraberdir. Kosinüs 30 derece. O da beraberdir. Kök altında 3 bölünsün 2'ye. E variantı. Burada da E variantı. Kök atının 3 bölünsünü iki keçdi. 1043 intervalında 6-ya tam bölünən ədədlərin cəmini tapın. 1043 intervalında 6-ya tam bölünən ədədlər, deməli, birinci olacaq 12, ikinci olacaq 118, oldumu? 3-cü olacaq 6 artı artıracağıq da 24, 4-cü olacaq 24 6 30 36 eee və 42 42 İndi gəlin bunların cəmini tapaq. Gəlin tapaq. Bu nə eliyəcək? Bu eliyəcək 30. Oldumu? Bu bununla bunun cəmini nə eliyəcək? 24 36. Bu eliyəcək 60. Bu eliyəcək 60. Aha. Demeli dikkat edin bakın 30 üstte gelip burada 30 30 üstte gelip 60 üstte gelip 42 beraberdir 30 30 60 120 üstte gelip 42 beraberdir 162 -ya. 162 -ya. C variantı. AB = BC gəlin şəklin üzərində qeyd edək. AB = BC demə bunlar bərabərdir. CBD 150-dir. Bura 150dsa, bura 150dsa. 110 daha doğru. 110dusa. Onda bunun qonşusu olacaq. E, Qonşu ehtiyacı yoxdur burda. Biz də nəyi soruşur? MAB-ni soruşur da bu bu bucağı soruşur. Biz nə demişdik? E, bura da alfadır. Bura da alfadır, bura da alfadır. Biz nə demişdik? Ə e, bucayın xarici bucağı qonşu olan iki daxili bucağın cəminə bərabərdir. Yəni alfa + alfa, niyə alfa alfa? Oldu? Çünki bərabər yanlıdır. Bərabərdir 110. 2 alfa bərabərdir 110-a. Alfa da bərabərdir 55. Alfa alfa 55dirsə x də bərabərdir 180 - 55. Bu da bərabərdir Bu da bərabərdir 125 dərəcəyə C variantı. Aha, deməli 2 alfa bərabərdir 110. Alfa 55-dir və 180-dən də çıxır 55 bizə verir MAB-ni. Hələ. Diametrdən 2 dəfə kiçik olan vətər. Biz bilirik ki, biz nə demişdik? Tutaq ki, bu diametrdir. Məsələn, bu diametrdir. Diametrdən 2 dəfə kiçik olan vətər. Biz demişdik ki, E, radius diametrinin e, belə deyək də radius diametrinin yarısıdır da. Onda e, radiusun 2 misli. Yəni radius diametr radiusuna 2 dəfə böyükdür. Onda bizim bu bu A B vətərimiz bir radius olacaq da. Çünki bizə deyir ki, 2 dəfə kiçik olan. Onda bu nöqtə ilə bu nöqtəni birləşdirib və burada bərabər tərəfli üçbucaq ayrılır, alınır. Və burada AOB bucağı AOB bərabərdir 60 olursa və o yerdə AB qövsü çevrədə neçə dərəcələr göstərir? Onda AB qövsü də bərabərdir 60 olur da. Çünki mərkəzi bucaqdır, B variant. Bərabərdir. Çeşdi. Şey 4 kiçik bərabərdirsə kiçik bərabərdir 10. Gəlin açaq bunu. Deməli, kökdən birinci moduldan çıxardıq bunu C - 13. Bunu dəfələrlə izah etmişik. C - 2 bərabərdir. C 4 ilə 10-nun arasındadır. 4 10. Əla. E, Çəkdi. Deməli, 5 qoyanda 5 - 13 bu mənfi edir. Ona görə tə tərsi çıxacaq. Üstə gələk. 5 qoyanda bu müsbət edir olduğu kimi çıxacaq. C - 2 = C-lər gedəcək, qalacaq 11. 11 D variantı. Aha, çəkdi. E, 2 üstü 3y Gə bu belə yazaq. 2 üstü 3y + daha doğrusu plus vuraq buraq 2-nin kvadratı bizə verirmi? verir. 8 nədir? 2-nin kubu, yəni 2^3y. bərabərdir 320-yə. Burdan 2^3y-i çıxarsaq qalacaq nə? E, Ortaq vuruq kimi çıxarsaq 2-nin kvadratı 4 + 1 = 320-yə oldumu? 2^3y = 320 bərisin 5 2 üstü 3 y də bərabərdir. Deməli 64 64 2 üstü 3 y bərabər 64. Nədir? 2 üstü nə idi? 2 üstü 5 32, 6 64, 2 üstü 6. Burdan da alınır 3 y bərabərdir 6-ya, y də bərabərdir 2-yə və salam. Bizdən nə soruşur? Y-ni soruşur. Y=2 C variant. Hə, bu gəlin x-cı / x^ = c bölək x + a = c bölək b-dən x-i tapın. Gəlin bunu belə edək. Bunu gəlin açaq. Necə açaq? B vurulsun x - c = c vurulsun x / a. Deməli bx - bc = cx / CA. Aha. X-i bir tərəfə yığaq, olur. X-i bir tərəfə yığaq, olur bx - cx = bc / ca. Əla. Burdan x-i çıxatsaq, olur b - c = burdan da c-ni çıxatsaq, olur a + b. -yə ə gəlin x-i tapaq x bərabərdir c vurusu a + b bölək b - c-yə bu da olur d variantı məsələn b parametrin hazır qiymətində tənliyin kökü 2 olar 2 olar olar da gəlin e, bunun bu tipləri də bir məsulu tənliklərdə test bankda çox var bundan test topla -da daha dəruz e, x-i bu məqamlarda deyir ki, tənliyin kökü 2dirsən, aparaq o ə, məhsulun yerinə 2 qoyaq. Burada da məhsul x olduğunu qoyuruq. 2 = 8 b - 7 = 4. B də bərabərdir 11-ə. 11-ə. Əla, B variantı. Keçdi. x kvadrat üstə 4 ə, ifadəsini vuruqlara ayırın. Deməli, məlum düstura əsasən bunu belə yaza bilərik də x üstə gələk cin kvadratı çıxılsın 4x 4x Aha. Eee deməli eee burdan da e, deməli necə yazmaq olar bunu? Gəl bunu belə yazmayaq. Bunun gəlin e, köklərini tapaq. Köklərini tapmaq üçün diskriminantı tapaq də. Diskriminant bu nəyə verir? d bərabərdir d bərabərdir deməli b kvadratı minus 0 -- ac 4 bərabərdir mənfidir. Yəni deyəsiz ki, mənfidir. Olsun da mənfi kompleksə gedəcək. bərabərdir. Deməli 0 -- e, 0 plus minus plus minus e, -4-dən bir kök altında d olur. Kök altında d. Kök altında -4 də belədir. -4 və nəyin kvadratı -4-dür? Nəyin kvadratı -4-dür? -2-nin kvadratı -4-dür. Ona görə olacaq x1 = -2, qabaqda da bir mənfi var. <coughs> x2 = 2-yə. Onda biz bunu necə vuruqlarına ayıra bilərik? x -2i x + 2i vəstan bu da belə. Yəni diskriminantı tapdıq, gördüyü kökləri kompleksdir. Və bunu e heç kvadratı güc çətməsən belə görürsünüz ki, x² + 4 = heç diskriminantı tapmayaq. Belə də yaza bilərik bunu. x² + 4 = 0. x² = -4. x də bərabərdir -2i. -yə. -2-yə. Bunu belə də yaza bilərsiz. Universal olum da -2, 1d 2. Yəni hər iki halda x = -2, x = 2 hər iki halda kvadratı 4 eləyir. -4 eləyir. Aha. Əgər bu da belədir, məcazibimiz olur E variantı. Necə çıxdı? 5b - a tənliklər sistemində 5b - a bərabərdir mənfi, -5 b + 2a = 10. Gəlin belə edək, bunu 2-yə vuruq tərəf-tərəfə toplayaq. Nə olacaq? 10b - 2a - 10 = 10. -10 daha doğrusu. Aşağıında olduğu kimi çaxtasa b + 2a = 10. Tərəf-tərəfə toplayacaq 2a alıb gedəcək, qalacaq 11b = 0 ee burdan da alır b bərabərdir 0-a gətirib yerinə qoysaq qoysaq 5 vurulsun 0 - a bərabərdir -5 burdan da alır a bərabərdir 5 a variantı a variant yoxdur keçdik bərabərsizliyin mənfi tam həllərinin sayını tapın. Gəlin bərabərsizliyi həll edək. Deməli 3x-i keçirək sağa, olacaq nə? 7x < e, deməli 15 - 57. Deməli 3x-i keçirdik bu tərəfə ə, sağa, 57-ni keçirdik sola, olar 7x < 2 4 Hə, burda nə alınır? x < e, -6 və pisdə də olur -6-dan müsbət sonsuzluğa, daha doğrusu, mənfi sonsuzluqdan -6-ya. Mənfi, mənfi sonsuzluqdan -6-ya. Bəli, burada da deyir ki, mənfi tam həllərin sayı tam. Belə olan halda mənfi tam həllərin sayı e, sonsuz sayı da olur da. Burada göstərmir. Yəqin ki, burada böyükdür, yox, kiçikdir işarəsi olar. <tex>$>$</tex> işarəsi olanda bizim şərtimiz ödəyəcək olacaq 7x > -42-dən x də > -6-dan. Və belə olanda həllə ödəyir. Cavabımız olur -6-dan müsbət sonsuzluğa. Burda da olur. Deməli ıı, mənfi -5, mənfi -4, mənfi -3, mənfi -2, mənfi -1 1 2 3 4 5. Bəli, belə olan halda ödür. Cavabımız ödür. Əla. Deməli belə. Hələlik bu qədər. Baxın, inşallah ikinci hissəsində atacağam. Hələlik sağ olun.